Erməni daşnaq, rus bolşevik qüvvələrinin Azərbaycanlılara qarşı Mart qırğaxına başlama ərafəsində Menshevik, SR kadet və daşnaqlar bütün qüvvələri birləyib onlara kömək göstərdi. Daha doğrusu, Stepan Şamyanın başçılığı getdiyi Bakı Sovetini müdafiə etdilər. Bakı Sovetinin hərbi inqilabı komitəsini rəhbərlik edən Erməni Qarqanovun yaratdığı İngilabı orduya bir nəfər də olsun Azərbaycanlı qəbul edilmirdi. Ermənlilər isə yeni yaradılan orduya cəlb edilərək ciddi silahlandırılırdılar. Bu faktı erməni müəlliflər özləri də etiraf etmişdi. Sürey Şamyan yazırdı: "Bak Sovetinin ordusunun yalnız adı Sovetlər siyəsindədir. Əslində həmin ordu Erməni Milli Şurasına tabey idi." Bakda Azərbaycan var. Erməni Daşna Kruz Bolşevik silahlı dəstələrinin aktiv fəaliyyətini gördüyündə özünü müdafiə tədbirləri görməli idi və silaha əl atmaq məcbur idi. Lakin Azərbaycanların hərbi təşkilatı və sursatı kifayət qədər deyildi. Hətta demək olar ki, yox dərəcəsində idi. Belə olan halda təbidir ki Məbəhcədə də Azərbaycanlıların qalib gəlməsi mümkün deyildi. Bunu yaxşı başa düşən Çaxmian və Erməni daşnakları Bakı şəhərində qabaqcadan planlaşdırılan və xüsusi hazırlıq görülmüş dəhşətli qırğınlara qərarətlə başladılar.